Təxminən 15 dəqiqə danışdığımız yerə yaxınlaşacaq. Oğlan taksidən düşən kimi sən məsələni həll elə. Uşağa gördə narahat olma. Əgər işin öhdəsindən gələ bilsən, hər şey danışdığımız kimi olacaq. Çalış məni məyus eləmə. Öz iş necədir? Nə vaxtı, nə vaxt işləyirsiniz? 20 il olar ki, belə 25 ildir mən maşın sürürəm. İş var, yəni normal. Belə şükür Allaha çörək pulu çıxır. Yəni, yaxşıdır, pis deyil. Mən işə düzəlmişəm, daha doğrusu düzəlirəm. Dövlət işidir də, yəqin ki. Hə, sən ona görə sənə sünət lazımdır, evdə qalıbsınız. Bir də axırıncı blokda saxlayın qabağında. Hə, burada da. Hə, qabaqda bir yerdə saxlayın, səhər rahatdır orada. Hə. Mən bir də qalxım. Sənədi götürüm, gəlmə. Hə, baş üstə olar, olar, yox, xeyir, nə problem olacaq. Bura yaxşıdır. Hə, olsun. 5 dəqiqə gözlüyün, gəl. Ay, qardaş, mənə zəhmət olmasa xəstəxanəyə çatdırın da, xahiş olunur. Ay, xanım, bəs mənim müştərim var axın, necə eləyək? Tez ol, məni xəstəxanəyə çatdır. Qardaş, mən gedəsi olmadım. Hadi. Sənə yaxşı olun. Oldu, sağ olun. Ay, xanım, narahat olmayın, indi sizi aparıram xəstəxanəyə, çatdıraram. Dilara xanım, hər şey hazırdır, hər şey planladığımız kimidir, Bəs yoldaşırsın, xəbəri var mı? Qardaş, zəhmət olmasa, tez sürün məni, çatdırın xəstəxanaya. Biz iki ayda gözləyirdik, 7-ci ayında tutdu. Bəs yoldaşırsa, sən gedəsiniz. Yox, yox, işdə deyində o. Harada işləyir? Nə çox sual verirsiniz. O, mən nə hayda, siz nə hayda. Xanım, özüm çox sual verirəm ki, sizi ağrılardan bilirəm, ağrı çəkirsiniz, yayındırım. Oh, görürəm, insanlıq qalıb elə, gömrükdə işləyir. Nə yaxşı, nə yaxşı təsadüf. Mən də belə bir tanış axtarırdım ki, gömrükdə maşın problemi olanda o adam mənə kömək eləsin. Gör Allahın işinə bax. Oh, Allah da onu deyir. Niyyətin ara, mənzilin də ora. Az qaldı yol, çatırıq xanım. Demək olar ki, çatmışıq. Ay, çox şükür. Çox sağ olun, ay qardaş. Siz zəhmət olmasa nömrənizi verin. Həm yoldaşıma verirəm nömrənizi, sizinlə borcunuzu hesablaşar. Həm də gömrükdə işdir. Nə işiniz olsa, yoldaşımla danışıb həll eləyər. Allah köməyiz olsun, bu uşağın ayağı düşərli uğurur olsun, bacım. Buyuruz, bu mənim vizitin kartışqa. Çox sağ olun, qardaş. Yoldaşıma deyirəm, sizə zəng edər. Gözlüyün xanım, mən sizə kömək eləyəcəm. Biz hamımız həyata həyat barədə, həyatda yaşayaraq xəbər çatdırırıq. Məsələ xəbəri çatdıranın kimliyindən yox, çatdırdığı xəbərdən gedir.